Əslində bizim çağırışımız ki, həkimlərə inanaq və sağlam həyatımızı düşünək, bu ciddi bir çağırışdır və mən istəyərdim bu prosesə bütün digər həkimlərimiz də qoşulsunlar. Çox yaxşıdır, sosial şəbəkələrdə özünüzün fəaliyyətinizi reklam edirsiniz, haqqınızda məlumatları yerləşdirirsiniz, amma həm də bir inamı qaytarmaq üçün, etimadı qaytarmaq üçün də addım atmalıyıq. Azərbaycanda həkimlər haqqında yaranan imicləri bir neçəsini burada söylədik. Əsas məsələ nədir? Əsas məsələ odur ki, inamsızlıq və qorxu var. O qorxundan ibarətdir ki, mütləq kimsə mənim başıma oynayacaq, yaxud da mənim maliyyə tələsindən salacaq, yaxud da sağlamlığımla problemlər yaradacaq. Və bu məsələ, bu qorxunu, xofu aradan qaldırmaq lazımdır. Bunun üçün nələri bilməliyik və nələri eləməliyik. Çox təəssüf ki, biz ötən dəfə də dedik və bugün də təkrarlayırıq ki, tibbin təşkilatçılıq işi, təbliğat işi ilə bağlı bizdə çox zəif işlər görülür. Yaranan dövlət qurumları və yaxud da mövcud institutlar, qeyri hökumət təşkilatları və digərləri məsələnin bu tərəfini çox az düşünürlər. Bugün dünyanın bir çox ölkələrində vaxtilə getmiş məşhur seriallar var, həkimlərlə bağlı, doktorlarla bağlı. Bu serialların da məqsədi, məramı həm onların ağır həyatını, həm onların yaşadıqlarını bizə çatdırmaqla bərabər həkimə bir inamı bərpa etməkdir. Çox təəssüf ki, biz həkimlərin resept yazmağını görmüşük. Bildiyimiz kimi latın əlifbasından istifadə edirlər, latın dilindən istifadə edirlər. Çünki belə bir term bu cür qəbul olunubdur, bütün dünyada bu cür də yazılır. Onların həmişə deyirik, xətti pisdir. Amma təkcə xətti pis deyil. Bugün çox təəssüf ki, həkimlərimizin bir çoxunun ünsiyyətində də problem var, ünsiyyəti də pisdir. Biz ünsiyyətdə yeni formatları düşünməliyik. Biz həkimlərə çağırış eləməliyik ki, xəstələrin yanında olasınız. Biz insanlara çağırış eləməliyik ki, vaxtaşırı öz müayinənizi eləməlisiniz. Çünki sağlam həyatı yaşamaq haqqınızdır. Sağlam olmaq sizin haqqınızdır. Bu haqqınız üçün mübarizə eləməyə dəyər. Görüşərik.